Və qonağımızı təqdim edirəm. Bəli, təbii ki, qonağımız bizimlə bərabərdir. Vaxtı çox itirmədən qonağımızı diqqətinizə çatdırmaq istəyirəm. Qonağımız Azər İşıq Mərkəzi Aran Enerji Təchizatı və Satış İdarəsinin texniki direktoru Üzeyir Yusifov bizimlə bərabərdir. Sabahınız xeyir olsun Üzeyir bəy. Necəsiniz? Bu gün sizin peşə bayramınızdır. Siz və sizin simanızda bütün energetikləri bax bu peşə bayramları münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Buyurun, siz də öz kolleqalarınızı təbrik edə bilərsiniz. Təşəkkürü qəbul edirəm və mən öz növbəmdə bütün energetik sahəsində məşğul olan kollektivləri həm Azər Enerji, həm Azər Işıq olaraq təbrik edirəm. Onlara can sağlığı, tutduğu işlərdə həmişə əzim ilə arzulayıram, səbir arzulayıram. Çünki bizim peşəmiz həm çətin, həm şərəflidir. Zərgər dəqiqliyi lazımdır. Və biz səhv eləməyimizə ixtiyarımız yoxdur. Yəni, biz səhv eləsək, Allah eləməsin. Bir dəfə eləyə bilərik, onda bizə bağışlamazlar. Bax, Üzeyir bəy, məhz bu energetiklərə şamil olunan bir aforizm mi deyim, sitatdırmı deyim, elədirmi? Yəni, energetiklər həyatlarında bir dəfə səhv edirlər. Bu səhvdə bağışlanılır. Elədirmi? O səhv həm onun həyatı bahasına başa gələ bilər. Və onun bıraxdığı səhvin ucbatından, elə ki, istehsal sahələri daxil olmaq, yəni elektrik sanayi sahələri daxil olmaqına elə bir dağıntıya, qəzaya gətirib çıxa bilər ki, yəni o bərp etmək, onu təqribən belə müəyyən külli miqdara və s. və vaxtdan nəticələnə bilər. Yəni ona görə bizim bıraxdığımız səhv, deyirik ki, dırnaq arası bağışlanmır. Və Üzeyir bəy, elə mən sual vermək istərdim ki, bu Azərbaycanda energetika tarixi haqqında bizə məlumat verməniz istərdik və ümumiyyətlə, energetika sistemi Azərbaycanda nə vaxtdan qurulubdur? Azərbaycanda energetika, yəni sahələri, istehsal sahələri 19-cu əsrin əvvəllərinə meydana gəlibdir. Amma mən deyərdim ki, Azərbaycanda sırf energetikanın sürətlə inkişafı təkanı bizim mərhum elə ki, liderimiz Heydər Əliyev cənabların Azərbaycan rəhbərlik verdiyi vaxtdan canlanıbdır. Mən misal çəkə bilərim ki, yəni mən institutu qutarıb Mingəçevirdəki bizim Respublika ən böyük nəhəngölün Azərbaycan elektrik stansiyasında birinci enerji blokunun işə qoşulmasına möhtərəm, elə ki, mərhum liderimiz Heydər cənabları iştirak eləyibdir. Və ondan sonra enerjiklə doğrudan sürət inkişaf eləyibdir və axırıncı bizim liderimizin iştirak elədiyi energetik istehsal sahəsinin istifadə verilməsi su elektrik stansiyası Yenikənd su elektrik stansiyası olubdur. Amma ondan sonra onun davamçısı olan bizim bugünkü möhtərəm cənab prezident İlham Əliyevin energetika sahəsinə verdiyi önəm, elə ki, dəyər, elə ki, davam etdirilir. Misal üçün, elə bax, dünən daxil olma şərti ilə bizim cənab prezidentimiz bizim cənab sədrinə Bağ müəllim iştirakı ilə, yəni onun zatının təqdimatı ilə Daşaltı, yəni Qazax rayonunda yeni bir 110 kilovatlı yarım stans istifadəyə verildi. Yəni energetika durmadan inkişaf eləməsi məcburi qayda tələb olunan bir sahədir. Yəni ondan qaçmaq mümkün deyil. Biz indi çalışırıq ki, öz növbəmizdə elektrik enerjisinin əhalə çatdırılması ilə bağlı bir sahədə ən böyük sahibidir, yəni istehsal sahəsi ilə yox, biz bu günlərin əhalinin və qeyri-əhali sisteminin elektrik enerjisinin təchizatı ilə məşğul oluruq və bu sahədə Azər İşıq yenə cənab prezidentimizin 2015-ci fevral sərəncam yarıldan sonra doğrudan böyük adımlar atılır. Böyük adımlar atılır. Bayaq siz qeyd edən kimi yarım stansiyalar tikilir, elektrik veriş xətləri tikilir, yeni transformator məntəqələri ilə quraşdırılır, dirəklər dəyişdirilir. Misal üçün, təkcə bizim regionda harbisə 370 min metr kabel çəkil sistemi çəkilibdir. 262-dən yuxarı yeni transformator məntəqələ quraşdırılıbdır. Elə harbisə 5250 ədəd dayaq bastırılıbdır. Yəni, bu qısa zamanda, amma bu hələ ki, mən deyərdim ki, bu işin başlanğıcıdır. Onun hələ ki, görüləcək işlər doğrudan həddindən çoxdur. Elektrik şəbəkələrindəki enerji təchizatının yaxşılaşma istiqamətində. Bir gün demək olar ki, bizim problemimiz yoxdur. Ancaq yalnız vaxt zamanın azlığı ilə bağlıdır. Yəni ki, hər zaman insanlar və zamanın azlığı ilə bağlı problemlərdən söhbət açıq. Mal, material, avadanlıq təchizatı barəsində Azər İşıq problemi yoxdur. Bəli. Və mən sualımı alayım daha sonra olar. Üzeyir bəy, eyni zamanda bir zamanlar, yəni 10 il, 15 il bundan qabağa qədər insanlar belə deyək də fasilələrlə təmin olunurdu. Ancaq son illərdə, son dönəmlərdə ümumiyyətlə bu problem aradan qaldırılıb. Demək olar, sıfır
faizə gətirib çatdırılıbdır və adətən qış aylarında, digər aylarında küləkli, yağışlı vaxtlarda naqillərin bir-birinə toxunması nəticəsində qısa qapanmalar, bir çox problemlər yaşanırdı. Ancaq bu gün xüsusi olaraq təbii ki, hərəkət etdiyimiz şoselərdə sağında, solda elektrik dirəklərinin səliqəli şəkildə ardıcılıqla dayaqlar şəklində basdırılması və naqillərin xüsusi ardıcılıqla düzülməsi, bir-birlərinin arasında məsafələrin doğru seçilməsi bu gün artıq problemlərə son qoydu. Bəli, təqribən elədir ki, düzgün qeyd edirsiniz ki, demirəm, bizim cənab sədrin sərəncamı və əmri ilə. Yəni, demək ki, biz artıq 24 saat iş rejiminə keçmiş bir müəssisə şəklində işləyirik. Bəli. Yəni, siz demişən, elektrik təchizatı o nəinki saatlarla, o 10 dəqiqə dayanırsa, o bizim üçün böyük bir yəni, qəbahət salir ki, bura niyə enerji təchizatı dayandırılıbdır? Bəli. Ona görə də biz bütün gücümüzü, qüvvətimizi verib əhalinə, yəni öz əhalimizə, özümüzə enerji təhsil eləməyi özümüzə borc və müqəddəs peşə kimi qəbul eləmişik. Təbii eyni zamanda həm də Üzeyir bəy, bu gün artıq müəyyən qəzalar baş verirsə, insanlar təşvişə düşmürlər və tez bir zaman telefon açıb bunun səbəblərini öyrənməyə də can atmırlar. Artıq bilirlər ki, bu fasilə bir neçə dəqiqə içərisində bu qəza aradan qaldırılacaq və elektrik təchizatı yenidən bərpa olunacaq. Bəli, Azərişin özünün 199 elə ki nömrəsi ilə qəza xidməti yaradılıbdır. Bəli. Yəni o qəza xidməti 24 saat xidmət eləyir elə ki. Ona görə də təqribən bizim rayonlarda bu günlərin əgər təbii fəlakət olub, elə-belə külli miqdarda ziyan dəyməyibsə, yəni ki, elə texniki baxımdan, yəni onlar həmin dəqiqə aradan götürülməsi bizim müqəddəs borcumuzdur, onu yerinə yetiririk. Bəy, Üzeyir bəy, bu sualdan ünvanmaq istərdim ki, keçmiş sovetlər dövründə əsasən iki növ mənbədən enerji alınırdı. Su və istilik yəni sistemlərindən, elektrik stansiyalarından. Və bilmək istərdik ki, hazırda Azərbaycanda elektrik enerjisinin əldə olunmasında hansı yeniliklər var? Mən sizin sualını bir az kökündən cavablandırmaq istəyirdim. Yəni, Azərbaycanda və yaxud da ki, bütün dünyada istehsal olunan elektrik enerjisinin 65%-i ümumiyyətlə dünyada istilik elektrik stansiyaları tərəfindən istehsal olunur. Çünki su elektrik stansiyaları həmişə bu müəyyən mövsüm xarakterli olduğuna, yəni çaylardakı suyu miqdarına, elə ki, yəni o, həm də ki, o su elektrik stansiyalarında istehsal olunan elektrik enerjisinin maya dəyəri, İçki elektrik stansiyası olan maya dəyərinin qat-qat aşağıdır. Ona görə, yəni bunun həmişə elə tənzimləməyə çalışırlar ki, mövsüm xarakter olunan ki, o suyun həm sərfiyyətindən istifadə olunsun, həm istehsal olunan elektrik stansiyasının maya dəyəri aşağı olsun, həm də ki, içki elektrik stansiyalarında həmin zamanda yandırılan qazın miqdarı respublika tərəfindən ekonomi olunsun, yəni iqtisad baxımından səmərəli olsun. Amma bu günlərin artıq bizim respublikamızda istilik su elektrik stansiyalarından başqa alternativ enerji mənbədən istifadə olunur. Yəni, küləklə işləyən elektrik stansiyaları artıq mövcuddur və işə qoşulub işləyir. Sonra bu günəş enerjisindən istifadə eləyən ki, artıq misal üçün zadda Şamaxı rayonunda elə ki, istifadədir, artıq quraşdırılıbdır orada ki, istifadədir, enerji istehsal olunur. Və yeni layihələr var ki, elə Samux rayonu ərazisində, sonra bu Sanqaçalı keçəndən sonra baxıyor yolun ərazisindəki günəş enerjisindən istifadə eləyər, elektrik enerjisi istehsal eləmək planda var, var bu hadisələr. Və təbii ki, bunlar tədbirə layiq hallardır, Üzeyir bəy, çünki bir qədər vəsait lazımdır təbii ki, bu avadanlıqları quraşdırmaq üçün. Bu avadanlıqlar quraşdırılan sonra bir o qədər də məsrəf ehtiyacı olmur. Artıq günəş enerjisindən də enerji almaq olur, hətta küləkdən də istifadə edirlər və belə getsə artıq texnologiya o qədər inkişaf edəcək ki, bütün mövsümlərdə enerji almaq çox asanlaşacaq. Yağışdan belə, qardan belə, yəni bu enerjiləri belə getsə əldə etmək mümkün olacaq. Və təbii ki, bizə artıq soyuqlar gözləməkdədir. Soyuqlar qapımızın ağzını kəstirib, bir qədər elektrik enerjisinin təchizatında söylədiyiniz problemlər yaranmayacaqdır. İnsanlar bir qədər maariflənməlidirlər. Biz hər zaman efir vasitəsilə söylüyürük, ələxsus da evlərdə az yaşlı uşaqları, körpələr olduğundan və hətta valideynlər müəyyən nələrsə bilmədikləri üçün bir çox özləri üçün problemlər yaradırlar. Və xüsusi olaraq gərginliklə çalışan naqillərin, yəni xətlərin altından keçdikləri zaman və yaxud da bilərək naqilləri çox yükləyəndə də zamik, yəni evdə yəni bir çox qısa qapanmalara da səbəb ola bilər. Təbii ki, bu hallar da baş verir. Bax, Üzeyir bəy, bunların qarşısını almaq üçün əhaliyə, bizə baxan insanlara nələri tövsiyə edərdiniz? Hansı qabaqlayıcı tədbirləri görmək onların həyatı bahasına başa gəlməz? Sizin verdiyiniz sual yəni həyatı baxımından bir gün zəruridir. Çünki qabaqdan qış gəlir, soyuqlar gözlənir.
Mən bütün bu bizim özümüz Respublikanın vətəndaşına onu tövsiyə edirdim ki, bu elektrik qızdırıcı cihazlarını evdə az istifadə eləsinlər. Çünki elektrik cihazlarını istifadə eləyirsə, onun yükünü onlar tənzimləmirlər, ya ona nəzarət eləmirlər. Və o rozetkaya yani, taxılandan sonra onu yalnız qızdırmaq maraqlandırır. Bəli. O elektrik cihazının onun evinə dair şəbəkədə nə fitnə fəsad törətməyini nəzərə almır. Bəli. Və bütün qısa qapanmaların mənbəyi ümumiyyətlə istehlakçı ilə bağlı olur. Elə istər onun evində, istər onun obyektində. Mən tövsiyə edərdim ki, yəni o layihədə nəzərdə tutulmayan, elə ki, planlaşdırılmayan, güc baxımından nəzərə alınmayan elə ki, avadanlıq istifadə eləməsinlər. Çünki demişəm, o onu taxır, elektrik peçini gedir, üzürsəm, evin xanımı mətbəxə, balaca uşaq bilmir ki, onun nə tərəfi. Yəni ki, həmişə deyir ki, qısa qapanmadan ev yandı. Bəli, biz bəli, bunu şahid oluruz. Bu baxımdan mən tövsiyə edərdim ki, ümumiyyətlə, evin layihəsində, istifadəsində nəzərə tutulmayan elektrik cihazlarından elə ki, istifadə eləməsinlər. Birinci növbədə qəza hadisələri yəni evdən başlayır. Bəli. İkinci növbədə düzdür, indi bizim enerji təchizatı baxımından mövsümün asılı olaraq verdiyimiz enerjinin gərginliyi həm artıb, həm azala bilər. Bəli. Yəni, bu günlərin təchizata göndərilən, realizasiya olunan elektrik enerjisinin gərginliyi avtomatik tənzimlənmir. Bax, indi bu dəqiqə bizdə keçid dövrüdür. Misal üçün, bəzi kəndlərdə gərginlik qalxır. Yəni, bunu gərginliyi biz gedib yarım stansiyada özümüz salırıq aşağı, ya qaldırırıq, elə. Və əhali tərəflərdən bu narazıdan qarşılanır ki, çünki bəs filan mənim ya soyucum yandı, ya televizorum xarab oldu. Bu hadisələr bir gün qaçılmaz. Yəni, olur belə şeylər, olur belə şeylər. Çünki misal üçün istehsalat varsa problemlər də qarşılanır. İstehsalat bu problemlər. Yəni elə bu istehsalat var ki, bu problemlər üzə çıxır. Elə. Bəli. Amma indi artıq bizim istifadə etdiyimiz elektrik avadanlıqlar da müasirləşibdi. Elə qoruyucuları var. Yəni onların bir qoruyucu sistemi var. Elə ona görə də mən bir daha tövsiyə edərdim ki, elə ki qeyri-standart avadanlıqlar istifadə olunmasın. Elektrik avadanlıqlarını istifadə etməsin. Ya istifadə etdiyi avadanlıqları baxımsız qoymasınlar, uşaqların önünə qoymasınlar. Bir çox cihazları eyni anda, yəni bir neçəsini bəli, daxil edirlər və onlar yüklər bəli, nizamlı şəkildə paylanmadığı üçün bu qısa qapanmalar qaçılmazdır və adətən qış aylarında müəyyən otaqları, müəyyən yerləri daha çox isti hala gətirmək üçün və bilirik ki, isti insana tez bir zamanda təsir edir və yuxuya başlayacaq səbəb olan amillərdəndir. Çünki isti olduğunda biz özümüzdən asılı olmayaraq yuxuya dalırıq və artıq çünki bu qış aylarının gəlib-gəlməməsi ilə artıq bu problemlərlə üzləşirik. Bəli. Yəni istər sosial şəbəkələrdə, istər həyatımızda bu baş verəcək. Usta bu qaçılmazdır. Ancaq bununla bir xüsusi olaraq ehtiyatla davransaq, öz təhlükəsizliyimizi təmin etsək, yəqin ki biz heç birimiz problemlərlə qarşılaşmayacaq. Və qabaqdan gələn bu qışla bağlı, enerji təchizatı ilə bağlı, məsəl üçün bu bir həftə respublikada hamılı ki böyük yağıntılar düşdü elə. Bəli. Belə deyim, bizim regionda 11 rayon əhatə eləyir. Təqribən açılmalarımız sıfıra bərabər oldu. İndi bir-iki qatda çıxma şərti ilə, yəni bizim 11 rayonda elektrik təchizatı ilə bağlı elə bir problem yaşanmadı. Və elə Üzeyir bəy, bir sual da ünvanlamaq istəyərdim ki, smart sayğaclar quraşdırılana qədər əhali elektrik enerjisini verməsində müəyyən bir problemlər yaşandı və sonradan bu problemlər öz həllini tapdı. Və Azərbaycanın hansı bölgələrində bu sistem tətbiq olunubdur? Və yaxın vaxtlarda hansı bölgələrdə smart sayğacların quraşdırılması nəzərdə tutulub? Smart sayğaclarla bizim regionu mən qeyd eləmək istəyirəm. Misal üçün, bizim regionun daxil olan Mingəçevir şəhərində 95% smart sayğacları durur və əhalinin də 99% smartla təchiz olunubdur. Elə. Siz düzün qeyd edirsiniz ki, əvvəllər misal üçün bu 90-cı illərin axırında mən onda istehsal sahəsində işləyirdim. Bizim Azərbaycan qərəsi nəhəng stansiyada. Stansiya saatda 2200 megavata yaxın yüksək sayğacırdı, amma çatmırdı. Yəni o vaxt elə bil ki, əhali də bir israfçılıq. Müdaxilələr də çox idi. Yəni, sonra sayğaclara müdaxilə çox idi. Hə. Sonra bizim bu günlərində daxılma şərti ilə 04 şəbəkəmiz əhalinin həyat sahəsindən keçir, evin yanından keçir. Orada üzülsəm, bu əhali arasında bir qarmaq atan da var, bugün də var o sahələr. Yəni, sayğaclardan istifadə eləməmə şərti ilə atır qarmağı, elə oradan qoşur. Amma sonradan müəyyən problemlərdir, elə məsələ qarmaq atan da şeydir. Buyurun, buyurun, buyurun. Və
artıq nəinki smart, biz artıq regionda SMS sahəsləri quraşdırmaya başlamışıq, elə ki, məsafədən idarə olunan, yəni onu nəzarət baxımından daha müasir sahəsdən istifadə edirik. Smart sahəslər yəni, alınır, verilir yəni bizim səhmdar cəmiyyəti tərəfindən, məsələdəki formada. Yəni, o proses gedir, rayonlara gedir, elə ki, bu dəqiqə gedir. Və Üzeyir bəy doğru qeyd etdi, hətta mənim yadımdadır, trolleybus xətlərində belə müdaxilə edib evlərinə elektrik enerjisiyle təmin edən insanlar var idi. Elə deyil mi Üzeyir bəy? Yəqin sizin daha çox xatirinizdə olar. Və təbii ki, bu müdaxilələr də cavabsız qalmır. Onsuz da bu müdaxilələr gec-tez aşkar olunur və xüsusi olaraq oğurluq edən şəxslər bildiyim qədərlə külli miqdarda onlara cərimə tətbiq olunur və hətta tamamilə onlar enerjisizdə bıraxdılan anları olur. Mən əhali nəzərinə çatdırmaq istəyərdim ki, həmin o elektrik enerjisindən o formada istifadə eləmək, ona qənaət eləməkdən başqa ən böyük zərbəni bədbəx hadisə olanda baş verir, onda vurur. Ki, o qarmağa atanda ya ayağın altı yaş olur, ya ona o qədər diqqət yetirmir. Çünki onun o dəqiqə o psixoloji durum formalaşır ki, mən qarmağa atım istifadə eləyim. Və sonrasını düşünürlər. Bu haqda söhbət açacaq, mütləq açacaq, geniş danışacaq. Üzeyir bəy, çox üzr istəyirəm. Çünki qısa fasiləyə keçməliyik. Qısa fasiləyə ayrıla, fasilənin ardından bərabər olun.
Bəli, qısa fasilədən sonra yenidən birlikdəyik və biz davam edirik. Çox maraqlı bir söhbətimiz var. Bəli, təbii ki, bugün biz söhbət açırıq. Azərbaycanda energetiklərin peşə bayramıdır. Təbii ki, qonağımız isə Üzeyir bəydir bizimlədir. Və biz sualları ünvanlayırıq. Üzeyir bəy isə bizim suallarımızı cavablandırır. Var sualın Maya, buyurun. Ümumiyyətlə, biz hər zaman izlədik və bəyək, yəni öncə bir söhbət etdik ki, qarmaq atırlar, yəni istifadə edirlər enerjilərdən. Və bu yollarda olan o dirəklərdə işıqlar var, xüsusi işıqlar və axşam saatlarında bu işıqlar yanır. Amma çox zaman yaddan çıxır deyəsən, elə işıqlar elə günorta saatlarına qədər də qalır. Və bunlar üçün xüsusi insanlar təyin olunubmu? Bu sual enerji baxımından, yəni sərfiyyat baxımından bizim enerji istifadə olunur. Amma nələrinə çatdırmaq istəyirəm, yəni ki, küçə işıqlanmalarıdır, şəhər işıqlanmalarıdır, yapaqların işıqlanmalarıdır. Onunla bizim yəni səhmdar cəmiyyət yəni regional olaraq idarələr, yəni yerli şəbəkələr məşğul olmalar. Yəni onun iradı da bizə tutur, çünki o enerji baxımından israfçılığa yol verir. Yəni, biz də vallı onu çox, misal üçün bizim dünən cənab sədr, bax onu bizə buradan Yevlaqdan keçəndə bizə də onu irad tutdu ki, çünki bu kişi işləməz. Yəni, misal üçün Yevlaqda o saatla tənzimləndiyindən, elə ki, yəni onu, həm də ki, onu şəhər özü tənzimləyirdi. Nə düzdür, enerji bizimkidir, elə, amma yəni, ona işıqlanır, yandır, söndürməsi nəzərə bilavasitə şəhərin özünün, yəni, amma elə bildirirsinizmi ki, yəni axı işıqlar çox vaxt gün orta saatlarında da yanlı qalır və bu enerjinin israfına səbəb olur axı. Mən də bu hər axşam misal rayonları gəzəndə öz iradımı bildirirəm ki, bizim şəbəkə ki, gedin onları ya özünüz söndürün, ya onlara deyin ki, bunu yəni artıq da hava açıb bunu söndürsünlər, elə. Yəni, və, düzgün yaratdı. Yəni ki, təbii ki, Üzeyir bəy, küçələrin, prospektlərin gecə saatlarında işıqlandırılması tədqiqə layiq aldırır. Çünki insanlar həm piyadalar hərəkətində müəyyən problemlər yaranmır, həm avtomobillərin hərəkətində. Ələ xüsusda məhz avtomobildə hərəkət edən insanlarda, yəni sürücünün arxasında əyləşən sürücülər bir çox qəzalar gecə saatlarında baş verdiyindən onlar küçələrin, prospektlərin məhz işıqla, yəni elektriklə təmin olunmamasından cilələndikləri üçün və qarşıda dayanan piyadanı görmədən məhz avtomobil qəza törədir. Yəni bu işıqlanması maya doğru qeyd etdi, gözəldir. Ancaq mütləq bunu da qənaətlə istifadə etmək lazımdır və bir çox hallarda isə insanları ələxsusda qış aylarında yağışlar yağdığında yüksək gərginlikli kabellərin altından keçdikləri zaman əllərində olan taxta parçaları, qarğı parçaları və yaxud da örüş sahələrində, otlaq yerlərində də xüsusi olaraq bu dirəklər yüksək gərginlikli kabellər keçməkdədir. Və insanlar yəni bundan necə davranmaq lazım olduğu qaydalarını bilmədikləri üçün onlara elektrik cərəyanı vurur. Yəni, energetika sahəsində də bədbəxt hadisələr qaçılmazdır. Olur, siz demişəm. Birisi, misal üçün, elə belə bir misal çəkim ki, bizim bütün rayonlarda, kəndlərdə tikilən bütün təqribən bugünkü evlərin 70% elektrik veriş xətlərinin altında tikilir. Bəli. Və onu da biz bu elektrik təchizatı idarəsi olaraq qarşılanmaq iqtidarında döyəlik. Çünki o torpağı verəndə elə ki, yəni o bələdiyyə qurumları, icra hakimiyyəti qurumları ona diqqət edirsə daha yaxşı olar. Yəni elektrik veriş xəttinin altında torpaq sahə paylanmasına bir dəfə son qoyulsun. Çünki o ev tikiləndən sonra ya tikirsə onun qarşısını almaq olmur. Elə gedib ona irad tutursan, bir də onda xəbərim olur ki, ev artıq tikilibdir, bu müraciət edir ki, texniki şərtlə ki, mənə bura sayğac qoy, mənə enerjini təmin eləyir. Elektrik enerjisinin istifadə qaydalarına görə gərgikdən asıl olaraq həmin yaşayış məntəqəsinin ya mücərrəd formada evin elektrik veriliş xəttinin mühafizə zonasından kənarda olması məsləhətdir və labüddür, vacibdir. Amma 90% bunun əməl olunmur. Və siz deyin, təhlükəsizliklərini bax belə elə, yəni ondan sonra da şəbəkə qalır belə çıxılmaz vəziyyətdə, yəni biz idarə olaraq qalır çıxılmaz vəziyyətdə, çünki biz əhalinin onda belə qarşı-qarşı üzdə dururuq. Bəli. Elə, yəni belə problemlər var və o daha evin bu zadın damını dəmörtün vuranda da görürsən ki, gərginliyə düşüb, belə hadisələr olubdur bir-iki dəfə, elə, yəni insanlar xəsarət alıblar.
Yəni belə hallar var. Yəni problem nəticəsində insanlar özləri müdaxilə etməməlidirlər və adətən bina sakinləri, məhəllə sakinləri kiçik elektrik paylayıcı blokların özlərinə belə müdaxilələr edirlər. Yəni dəfələrlə mən özüm bunu şahid olmuşam və onun üzərinə xüsusi yazılar qeyd olunmaqdadır. Yüksək gərginlikdir, əl vurmayın, yəni öldürər. Bu sözlərin orada şkaf olmasına baxmayaraq, üstündə onun yüksək gərginlik işarəsi olmasına baxmayaraq ora müdaxilə eləyir. Bəli. Yəni o səbəbdən diqqətli olmalıdırlar. Üzeyir bəy, sizə öz dərin minnətdarlığımızı bilir. Baxmayaraq, bugün sizin işiniz daha çox idi. Bugün sizin peşə bayramınızdır. Ancaq buna baxmayaraq təklifimizi qəbul etdiniz və öz dəyərli vaxtınızı bizə və tamaşaçılarımıza ayırdınız. Bizim suallarımızı çox səmimi, dolğun şəkildə cavablandırdınız. Bunun üçün siz öz dərin minnətdarlığımızı bildirin və qonağımızı bir daha diqqətinizə çatdırmaq istəyirəm. Qonağımız Azər Işıq Mərkəzi Aran Enerji Təchizatı və Əsas İdarəsinin texniki direktoru Üzeyir Yusifov bizimlə bərabər idi. Çünki bugün Azərbaycanda energetiklərin peşə bayramı qeyd olunur. Mən də öz növbəmizdə, elə ki, növbəmdə sizin bu telestudiyaya təşəkkür edirəm. Dəvətinizə görə çox təşəkkür edirəm. Və Azər Işıq olaraq, elə ki, bayramımızı təbrik edəcək sizə təşəkkür edirəm və bir də deyirəm ki, möhtərəm prezidentimiz elə ki, başda olmaqla bizim energetika sahəsinə böyük əhəmiyyət verildiyinə, bizim Azərişığın sədri cənab Babarızayevin elə ki, bütün bu işlərə tam ciddi şəxsi məsuliyyəti ilə yanaşdığına görə bizim energetika sahəsi elə bilirəm ki, tənəzzülə yox, inkişafa doğru. Bəli, biz də bu inkişafa sevinirik hər zaman. Bugünlük Zamiq artıq efir vaxtımız bitdi və bugünlük bu qədər. Yenidən görüşmək diləyilə. Hələlik. Salamat qalın.